Elektron siqaret ağır pnevmoniyaya səbəb olur, xüsusilə yeniyetmələr müraciət edir. Bunu Rusiyalı həkimlər müşahidələrinə əsaslanaraq deyib. Buryatiya Respublikasında rentgen müayinəsi zamanı müəyyən edilən pnevmoniya ilə müraciət edən yeniyetmələrin sayı artıb. Son illərdəki artım Buryatiya Respublika Uşaq Klinik Xəstəxanasının həkimləri tərəfindən qeyd alınıb. Mütəxəssislərin fikrincə, xəstəliyin yaranmasına səbəb məktəblərdə, dərnəklərdə yeniyetmələrin yaxın təması infeksiyanın yayılmağına gətirib çıxartsa da, yaranma səbəbi elektron siqaretlərdir. Ağır pneumoniya diaqnozundan əlavə 17 yaşlı xəstədə artıq ağciyərlərdə geri dönməz dəyişiklik prosesi başlayıb, bronxların lümenləri genişlənib və çapıqlar yaranıb. Pulmonoloqlar elektron siqaretin hipersekresiyaya səbəb olduğunu bildirir. Bu isə tənəffüs yollarında seli əmələ gətirir. Nəticədə mikoplazma infeksiyası da daxil olmaqla bakterial yoluxucu xəstəliklərin fəsadları artır. Qeyd olunur ki, elektron mayenin tərkibində tənəffüs yollarının qoruyucu funksiyasını azaldan nikotin, gliserin, propilen glikol kimi sağlamlığa təhlükəli olan maddələr var.